Biz uşaq olan dövrdə, həmen dövrdə döyəm nəsihət dövrü idi. Amma indi nəsihət dövrü deyil, indi qənaət etmək dövrüdür. O zaman da biz nəsihəti qəbul edib həyatımızı nəsihət üzərində qururduq. Amma indi cəvan, indiki uşaq heç vaxtı həyatı nəsihət üzə, ona görə qənaət edəsən. Boş nəsihat ona indi kifayət eləməyəcək. Və ona görə o boşluqlar indi yaranıb. Mən demirəm ancaq səbəb budur, amma əsas səbəblərdən biri də budur.